Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizin üçün sertifikasiya suallarının izahatı ilə, yəni izahatını davam edəcəyik. Demək, TAIM 2026 test toplusundan mövzu sınaq 19-un izahatını verəcəyik. Suallarımıza keçid alaq. Burada qeyd edirik ki, sxemi tamamlayın. 1-ci Məlikşah, Alparslan və Sultan Səncərə aid olan xüsusiyyətlər. Dövlətin ərazi bütövlüyünün pozulması Sultan Səncərə aiddir. Bizansa qarşı uğurlu müharibələr aparılması bu Alparslanla Məlikşaha aiddir. Qaraxanlılarla mübarizə, bəli, hər ikisi Qaraxanlı dövlətinə qarşı mübarizə aparmışdır. İkinci suala baxırıq. Burada qeyd edirik ki, Sultan Səncər və Gürlü Məhəmmədə aid olan ortaq cəhət istəyir. Səlcuq əmirləri müqavimətini qırmışdılar. Deməli, bu yanlışdır. Hakimiyyət illərinə dövlət iki yerə parçalanıb. Bu Sultan Səncərin dövründə idarə etdiyi dövlətin sonuncu hökmdarı olmuşdular. Doğru cavabımız C və sonuncu hökmdar. Qaraxanilərə qarşı uğurlu müharibə bu Sultan Səncərə aiddir. Fəal xarici siyasət nəticəsində ölkə Abbasi xəlifələrin təsirindən azad olmuşdur. Bu yanlışdır. Deməli, C variantı uyğun cavabımız olacaqdır. Digər bir suala baxırıq. Terek döyüşünə aid deyil. Bilirik ki, Terek döyüşü 1395-ci ildə Teymurilər və Qızıl Ordu arasında olub. Əmir Teymur qələbə qazanıb, doğrudur. Qızıl Ordu şərq əvəziyyətini itirdi, doğrudur. Bizdən isə yanlış istəyir. 14-cü əsrin sonlarında baş verib, 1395-də baş verib, bu da doğrudur. Toxtamışın əsas qüvvələri məğlub oldu, doğrudur. Burada Böyük Monqol dövlətinin parçalanmasına Terek çay-çayına döyüşünə aidliyi yoxdur. Çünki Böyük Monqol dövləti 14-cü əsrdə süqut etmişdi. Yəni bunun ona heç bir aidiyyəti yoxdur. Digər bir suala baxırıq. Böyük Səlcuq dövlətinə aid olan hadisələrin xronoloji ardıcıllığını müəyyən edin. Xorasanın bütövlükdə Səlcuqların hakimiyyətinin altına keçməsi Dəndənəkan döyüşündə, yəni bunu götürürük 1040-a götürürük. Toğrulun Bağdadı xəlifəsi tərəfindən rəsmən tanınması, bu 1055-ci ilə Bağdadın tutulması ilə baş verib. Çağrı bəyin Bizanslı və onu himayə etdiyi tayfaları darmadağın etməsi. Çağrı bəydən söhbət gedirsə, bu təxminən 1015-ci ilə aid olan hadisə olduğu üçün biz bunu götürməyəcəyik. Burada deyir ki, Səlcuqların Bizansa qarşı Turan taktikasından istifadə edilməsi Malazgirt döyüşü 1071-ci ildə. Deməli, bir də C variantı olmamalıdır. Çünki C variantının müəyyən səbəbdəndir ki, biz Səlcuqların böyük dövlətçilik tarixinə aid olmayan dövrünə aid olduğu üçün, deməli, bu suala bu cavab götürmədik. Deməli, burada olur A, B və D doğru cavabımız Y variantında verilmişdir. Digər 5-ci suala baxırıq. Burada qeyd edilir ki, uyğunluğu müəyyən edin. Deməli, Şəmsəddin el tutmuş xan Xarəzmşah Cəlaləddinə sığınacaq verdi. Doğrudur. Bu verib, məsələn, Qiyasəddin Balaban Monqol yürüşlərin qarşısını tamamilə aldı. Xeyr. Ondan sonra da, deməli, Ələddin Xələc Monqol dövlətinə qarşı mübarizə aparıb. Yanlış. Cahan Şahın dövründə mərkəzi əyalətlərin kəndləri vergiləri pulla verməlidirlər. Bu yanlışdır. Biz onu doğru götürəcəyik. Əkbər Şahın varislərinin dövründə bütün Hindistan Moğol dövlətinə tabe edildi. Bu doğrudur olduğu üçün yanlış götürəcəyik. Deməli, 1-3 A variantı doğru cavabımız olacaq. Digər 6-cı sualda uyğunluq pozulmuşdur. Tarxanlar vergilərdən azad olmaq üçün Böyük xandan yarlıq alırdılar. Vergilərdən azad olmaq üçün. Tarxan, bəli, vergilərdən azad idi. Delhi sultanına iqta sahibi zəmindar adlanırdı. İqta sahibi, bəli, deməli adlanırdı zəmindar. Bu da doğrudur. Delhi sultanlığın Hindli əhalisi ilə bağlı məhkəmə işlərini qazılar. Qazılar ümumiyyətlə müsəlman məhkəməsinə rəhbərlik edir. Bu hindlilərin aidliyi yoxdur. Ona görə C variantı uyğun cavabdır. Vergiləri Qızıl Orduda Baskak adlanan məmur yığırdı. Doğrudur. Səlcuqların sərhədlərdə yerləşən torpaq sahibi Ucbəyi adlanır. Bəli, uc torpaqları vardı. Onun sahibi isə Ucbəyi adlanırdı. 7-ci suala baxırıq. Hadisə nəticə əlaqəsi pozulmuşdur. Paytaxtın Pekinə köçürülməsi, ulusların Böyük xanla əlaqəsinin zəifləməsi. Bu doğrudur. Bizdən isə yanlış istədiyi üçün bunu götürməyəcəyik. Qızıl Ordu dövlətinin zəifləməsi, Rus knyazının fəallaşması doğrudur. Biz onu götürməyəcəyik. Yəni A, B variantları
yanlışdır. A, B variantlarını aradan götürsək, deməli burada iki variantımız qalır. Uqra görüşünün baş verməsi Moskva knyazlığının Qızıl Ordudan vasal asığına son qoyuldu. Bəli, bu 1480-ci ilə aid olan hadisə ilə bağlıdır. Deməli, doğru olduğu üçün C də yanlışdır. Deməli, sualın doğru cavabı D ilə Y uyğun cavabımız C variantı olar. Burada qeyd edirik ki, Terek döyüşünün baş vermiş Əmir Teymurun Saray Batını, Saray Batı yox, Saray Bərkəni ələ keçirmişdi. Əmir Teymurun Nisana yürüş etməsi Delhi Sultan xeyr. Bu da deyil, Delhi Sultanlığı Babur Şah tərəfindən 1526-cı ildə süquta uğramışdır Panipat döyüşündən sonra. Deməli, D-yə yanlış cavab olur. 8-ci suala baxırıq. Verilmiş məlumatların neçəsi Delhi Sultanlığı ilə Böyük Moğol dövlətinin fərqli olmayandır. Fərqli olmayan deyirsə, yəni fərqli olmayan deyirsə, deməli oxşar cəhət istəyir də. Oxşar, fərqli olmayan sözü deyirsə, oxşar cəhət istəyir. Şərti torpaq sahibliyi mövzu olunması, bəli. Burada Cagir idi, burada zəmindar, iqta, daha doğrusu şərti torpaqlar olub, bəli, doğrudur. Hindistan arasında hər ikisi yaranıb, doğrudur. Portuqaliya dövlətinin əlaqə saxlayıb Böyük Moğol birinə aiddir. Mərkəzləşmiş dövlət Böyük Moğol olub. Dövlətin ərazisini genişləndirməsi hər ikisi genişləndirib. Deməli, 3 doğru cavabımız olur. A variantında doğru cavabımız verilib 8-ci sualda. Keçirik 9-cu suala. Burada qeyd edirik ki, Böyük Səlcuq dövləti, sonra Monqol dövləti və Delhi Sultanlığına aid olan xüsusiyyətlərinin olduğu göstərmişdir. Bizansın əlində olan Anadoluya kəşfiyyat xarakteri. Bu 1015-ci ildə aid olduğu üçün bu Səlcuq dövlətinin dövrünə aid deyil. 1123-cü ildə Sultan Mahmudun Şirvana yürüş etməsi, bəli, bu olub, amma İraq Səlcuq Sultanlığına aiddir. Burada isə Böyük Səlcuq dövlətinə aid olduğu üçün bunu götürməyəcək. Çünki parçalanmadan isə İraq Səlcuq Sultanlığı olub. Qaraxanlı dövlətinin əsaslanması salınması doğrudur. Monqol dövlətinə Moskvanı taraq yandırması. Xeyr, Moskvanı Monqol Toxtamış xan. Qızıl Ordu, bəli, bunu götürmək olar. Bəli, 1382-ci ildə Sibir Şərqi Türkistanı Monqol dövləti, bu Qızıl Orduya aiddir. Deməli, Monqol dövləti deyirsə, Böyük Monqol dövlətindən söhbət, bu Qızıl Orduya aiddir. Sibir və Şərqi Türkistanın işğal etməsi doğrudur. Cənubi Çinin işğal etməsi, bəli, Xubilay xanın dövründə işğal edib. Delhi Sultanlığı Afrikan mənşəli sülalənin hakimiyyəti ələ keçirməsi. Burada həmçinin klassik feodalizm dövrü yadda saxlamalıdır. 11, 15. Baxırıq. Deməli, Qaraxan 11-15-ə düşür. Şərqi Sibir və Şərqi Türkistanın işğalı bunlar da düşür. Əfqan mənşəli sülalənin hakimiyyəti ələ keçirilməsi Delhi Sultanlığında var idi. Bu 15-ci əsrə aiddir. İbrahim Lüdi tərəfindən narazı qalan feodalların Kabul şəhərinə hakimin müraciət etməsi. Uğurlu əməliyyatlar nəticəsində Cənubi Hindistanın tabe edilməsi. Uğurlu hərbi əməliyyatlar nəticəsində Cənubi Hindistanın ələ keçirilməsi. Bu da doğru. Deməli, bir də A ilə B variantları yanlış olsa, bir də A və deməli B variantları yanlışdırsa, deməli bir də olur B-ni yanlış, bir də C olan variant qalır. Deməli 2 dənə variantdır. 2 də BC-dir, 2 də BC, bir də C qaldı. 2 də BC olur. 3-də isə A, C. Uğurlu hərbi əməliyyatlar nəticəsində Cənubi Hindistanı işğal deməli tabe edilməsi də doğrudur. A, C olur. C, deməli B və AC uyğun cavabımız A variantında verilmişdir. İbrahim Lüdi tərəfindən narazı qalan feodalların Kabul hakiminə müraciət, bu da Kabul hakiminə müraciət etməsi. Deməli, bu yanlışdır. Buna görə də burada uyğun cavabımız bu cürdür. 10-cu suala baxırıq. Deyir ki, aşağıdakı göstərilərin əsasında hökmdarı müəyyən edin. Onun fəaliyyəti ilə bağlı. Bizansdan daha ağır vergi aldı. Konya, Ankara şəhərləri tutdu. Nizami ordunun əvəzinə, qeyri-nizami ordunun əvəzinə nizami ordu yaratdı. Bu 1-ci Məlikşah aiddir. 1-ci Məlikşah. İndi burada qeyd edilir ki, aşağıda göstərilən əsasında hökmdarı müəyyən edərək onun fəaliyyətinə aid olan ardıcılı tamamlayın.
Onun fəaliyyətini alan arıcılığı tamamlayın. Deməli, birinci Məlik Şahdan söhbət. Pekinin ələ keçirməsi yanlışdır. Şirvanşahlar dövlətinin asırlığa salmasının dövrünə deyil. Tacirləri, Qarakitayları məğlub oldu. Sultan Səncərə aiddir. Bağdad şəhərini ələ keçirməyə də aiddir. Burada tacirləri bəzi rüsumlardan azad edilib, bəli. Ticarət haqqında əsasnamədə. Sonra digər 11-ci sualda xronoloji arıcılığı müəyyən edin. Malazgirt döyüşü 1071, Nişapur şəhərini ələ keçirməsi 1038 yazırıq. Torulun paytaxt şəhərini ələ dəyişməsi 1043. Səlcuq dövrü 2 yerə parçalanması isə Sultan Səncərin dövrünə düşür. Yəni, bunda da götürük 12-ci əsrdə. Deməli, ardıcılıq olacaq. Deməli, 2, 3, 1, 4. 2, 3, 1, 4. Deməli, burada olur C variantı. C variantı uyğun cavab olur. Digər bir sual, eyni ildə baş verən hadisəni müəyyən edin. Səlcuqların Cənd şəhərinə məskunlaşması bu 10-cu əsrə aiddir. Delhi Sultanlığı 1206-da, Böyük Monqol dövləti də 1206-da yaranıb. Deməli, ikisi də eyni ildədir. Burada 2 ilə 3 B variantı olacaqdır 12-ci sualda. Növbəti 13-ə baxsaq, deməli 13-də burada qeyd edilir ki, uyğunsuzluğu müəyyən edin. Yəni, yanlış variantı seçin, yanlış olanı. Burada yanlış olanı seçmək lazımdır. Deyir ki, 1-2 Monqolların yürüşdən məruz qalıb. 1-2 Çin və Hindistan. Bu doğrudur. Bizdən isə yanlış istəyir. Deməli, Monqol dövlətinin paytaxtları bu şəhərdə yerləşirdi. 1-3 Qaraqorum və Pekin aiddir. Bizdənsə yanlış olmalıdır. 2-3 13-cü əsrin əvvəllərində ərazilərdə yeni dövlət yaranmışdı. 2-3 Hindistanda və Monqolistanda. Deməli, 13-cü, bəli, bu doğrudur. 13-cü 1206-da məsələn Böyük Monqol Dehli Sultanlığı. 1-2 ərazisində mərkəzi hakimiyyətə qarşı üsyanlar baş vermişdi. 1-2 mərkəzi hakimiyyətə qarşı üsyanlar baş vermişdir. Bu da doğrudur. 2-3 Cənubi-Şərqi Avropada işğalçı müharibələr aparmışdır. 2-3 Hindistana aid etmək olmaz. Dehli Sultanlığı Avropada işğallar aparmayıb. Demək, yanlış istəyirsə, burada Y uyğun cavab olacaqdır. Digər bir sualda hökmdarlara aid olan ortaqca Şəmsəddin Eltutmuş, 3-cü Fəribuz, Qiyasəddin Balaban. Cəlaləddində müqavilə xeyir, bu yanlış olar. Bunu müqavilə bağlamaq. Dövlətin parçalanmasının qarşısını almaq da yanlışdır. Monqolların birinci yürüşünə məruz qalması. Bəli, bunu Fəribuzda da var idi. Deyək ki, Monqolların belə deyək ki, ölkə Monqol qoşunlarında Monqollarla mübarizə olar burada. Yəni, Monqollarla mübarizə aparması daha doğru olar. Çünki həm Şəmsəddin Eltutmuş, həm də Fəribuz belə deyək ki, Monqolların birinci yürüşü doğru gəlmir. Monqollarla mübarizə daha uyğun cavabdır. Yəni, Y uyğun cavab olur. 15-ci sualda daha əvvəl baş vermişdir. Qaraqorum qurultayı keçirilib 1235. Batı xanın Kiyevi ələ keçirməsi. Deməli, Batı 1241. Monqolların Polşa-Alman qoşunları. Bu Legnis döyüşdür 1241. Deməli, Kiyevi ələ keçirməsi 1240. Polşa-Alman qoşunlarının məğlub edilməsi 1241. Cücin Əslan xanların hakimiyyətinin başlasılması 1359. Qızıl Ordunun Monqol imperatorluğu əlaqəsinin kəsilməsi isə Yuan sülələsindən sonra 1264-cü illədir. Burada daha əvvəl baş verdiyini deyirsə, burada Qaraqorum qurultayı olacaq. Çünki burada daha əvvəldə olub. 1235 digərlərinə baxanda, deməli 1235-dir. 35. Digərlərinə baxsaq, Kiyev ələ keçirməsi 40-cı ildə, Polşa-Alman qoşunları Legnis döyüşü 1241, Cücün Əslindən hakimiyyətin başa çatması 1359, Monqol imperatorluğu əlaqəsinin tamamilə keçirməsi, deyək ki, Yuan sülaləsi 1271-də, Çində olub da, yəni yaxud Pekinə köçürməsi ilə bağlı 1264 ola bilər. Ona görə də uyğun cavabımız A variantı olacaq 15-ci sualda və 16-cı suala baxaq. Burada da qeyd edilir ki, ortaq olmayan cəhəti istəyir. Mete Tanhu və Çingiz xan.
Ordunun onluq yüzlü minliklər bölüb, doğrudur. Çinin cənubunu ələ keçirib, Mete Xaqan Çinin cənubunu ələ keçirmələri, orduda nizam-intizam yaratmaları. Orduda nizam-intizam yaradıblar, doğrudur. Bir isə türk tayfalarını öz ətrafında cəmləşdiriblər, bu da doğrudur. Geniş işğalçı güclər Çinin cənubunu ələ keçirməsi B uyğun olar. Mete Xaqan Çinin işğalını başa çatdırmamışdı. Ona görə də ortaq olmayan variant B olar. Digər variantlar ortaqdır. Nizam-intizam yaradıb orduda, onluq yüzlü minliklərə bölüb, türk tayfalarını tabe edib, geniş işğallar həyata keçirib. 17-ci sualda deyir ki, verilənlərdən biri Böyük Moğol dövlətinin qızıl əsrinə aid. Böyük Moğol dövlətinin qızıl əsri Əkbər şahın dövrünədir, Əkbərə aiddir. İndi burada Əkbər şaha aid olmayan cəhət istəyir. Hindlilərlə müsəlmanların hüquq bərabərliyi təmin olundu. Doğrudur bu. Bizdən səhv istəyir. Özbək Portuqaliya ilə əlaqələr yaradıb. Cizyə vergisi ləğv olunub. Cizyəni Babur ləğv eləyib. Daxili sabitlik var. Vahid qanunlar verib. C uyğundur. 18-ci sualda cədvəldə hadisələrin hansını yerini dəyişsək düzgün xronoloji ardıcıl alınır. Kalka 1223, 1223, Kiyev ələ keçirməsi 1240, Azərbaycan işğalının başa çatması 1239, Batı Xaqan Saray Bərkə Batı şəhərinin əsasını qoyulması 1243, deyək ki, dövlətin əsası ilə. Qızılordu dövlətinin İslamın rəsmi qəbul etməsi Özbək xanın dövrünə düşür. Bu da 14-cü əsrin əvvəllərinə düşür. İndi burada baxırıq, ardıcılığı harda pozulub. Deməli, burada 1240 ilə 1239-un yeri yanlışdır. Deməli, 2 ilə 3-ün yerini dəyişsək, düzgün xronoloji ardıcıl alınır. 19-cu suala baxırıq. Dövlətə uyğun bəndəlməni. Qızılordu Moğol. Dövlətə Ali Məclis adlanan icra edici. Ali Məclis məşvərətçi orqan, icra edici deyil. Səfəvi Osmanlı dövlətləri diplomatik əlaqələr yaratmışdı. Moğola aiddir. Kalka Dürüst Qıpçaqları məğlub edən Monqollardır. Şərq vilayəti Teymur tərəfindən tutulub Qızıl Ordu. Xarəzmşahlar məğlubiyyətlərin Mərkəzi Asiyanın işğalını başa çatdırdı. Monqol dövlətinə aiddir. Burada C-yi Monqola aid. Deməli, D, B və C-yə uyğun cavabımız Y variantında verilib. 20-ci suala baxsaq, burada qeyd edilir ki, uyğunluğu müəyyən edin. Məmlüklər sülaləsi, Xələzlər sülaləsi. Abbasi xəlifəsi ilə dostluq əlaqələr bərqərar tutmuş Xaqan dövrü, Məmlüklər dövrü 1206, 1290, Xələzlər isə 1290-1320-ci illərə aid edilir. Birincini qeyd edək ki, 1206, 1290, ikincisi oldu 1290-dan 1320-ci ilə qədər olan dövrü əhatə eləyir. 20-ci il, deməli, 1 və 2-cini qeyd edək. Sonuncu hökmdarı Məhəmmədin hindlilər tərəfindən öldürülməsi. Bu yanlışdır. Sonuncu İbrahim Lüdi Məhəmmədin hindlilər tərəfindən öldürülməsi. Nizami ordunu yaradaraq öz adlarına pul kəsdirmişdilər. Nizami ordunu yaradır. Bu düzdür. Məsələn, Ələddinə aiddir. Xərclərə zəmindarlardan alınan torpaqları kəndləri icarə verməsi. Zəmindarlar, xərclərə kəndləri icarə verməsi. Bu doğrudur. İqta sistemini həyata keçirməyə başlaması. B yanlışdır. Monqol hücumlarına qarşı uğurlu mübarizə aparmaları doğrudur. Deməli, AC2-yə olacaq. AC2-yə. AC2. 1-də də AC-dir, 2-də də AC. Deməli, A variantı uyğun cavab olacaqdır.